Bağban Sincab. Bir payız akşamı bala sincab ağacda oturup baxırdı. Birden gözü yere düşmüş şam qozasına sataşdı. Nə yaxşı oldu, tez onu götürüm yeyim, deyərək bala sincab cəld ağacdan aşağı düşdü. Bu doğrudan da içi tumla dolu gözəl bir şam qozası idi. Bala sincab qozanı qapıb qoltuğunda gizlətdi. Çevrilib ətrafa nəzər saldı ki, görsün ona baxan var ya yox. Heç kəs yox idi. Bala sincab qozanı rahat yemək üçün bir qədər kənara qaçdı. Hə, indi heç kəs qozanı məndən ala bilməz. Oturum yeyim. Bala sincab qozanı dişinə aparmışdı ki, uzaqdan bir şıqqıltı eşitdi. Qoy qozanı yerə bastırım, sonra gəlib yeyərəm, yoxsa əlimdən alarlar. Bala sincab qozanı torpaqda gizlətdi. Cəld qaçıb ağaca dırmaşdı. Demə şıqqıltı salan çöl siçanı imiş. Nəyi isə çəkə-çəkə yuvasına aparırmış. Bala sincab ağacdan ağaca atıla-atıla öz yuvasına getdi. Qoza heç fikrindən çıxmırdı. Elə yekə qoza idi ki, lap gəl-gəl deyirdi. Axşam düşdü. Bala sincab dedi, hə, indi gedim, qozanı tapım, yeyim. Onun nə isə pıçıldadığını görən qarğa soruşdu. Bayaqdan sənə baxıram, ay balaca, gözümə çox narahat dəyirsən, de görüm nə olub. Bala sincab sirrin açılacağından qorxaraq kəkələyə-kəkələyə dedi. Yox, yox, heç nə olmayıb, başım ağrıyır. Qarğa dedi, onda git yat, axşam düşüb niyə oturmusan? Hə, doğru deyirsiniz, qarğa nənə, ancaq əvvəlcə qoy biraz havada gəzim, sonra yataram. Bala sincab bu sözləri deyib yenə ağacdan sürüşdü. Hoppana, hoppana, qozanı bastırdığı yerə qaçdı. Hava qaralmışdı, göz gözü görmürdü. Bala sincab nə qədər axtardısa, qozanın bastırıldığı yeri tapa bilmədi. Axırda yorulub yatmağa getdi. Öz-özünə dedi, eybi yox, səhər hava işıqlaşanda axtarıb taparam. Bala sincab səhər yuxudan oyandı. Hər yeri qar örtmüşdü. Sincabın qanı qaraldı. Bu qar da yağmağa vaxt tapdı. İndi mən qozanı necə axtarım tapım? O qarı eşələdi. Qozanı axtardı, amma tapa bilmədi. Günlər keçdi, bala sincab gözünü yerdən çəkə bilmirdi. Elə həmişə axtarırdı. Yaz gəldi. Bir gün bala sincabın qozanı gizlətdiyi yerdən şam ağacı qalxmağa başladı. Meşə heyvanları təəccüb etdilər. Qəribədir, görəsən bu şam ağacını kim gətirib burada əkib? Ağac dələn dedi. Elə mən də mat qalmışam. Necə olub bu ağac buralara düşüb? Bala sincab isə onların söhbətinə heç fikir vermirdi. Hey basırdığı qozanı axtarırdı. Tapa bilmirdi. Öz-özünə deyirdi. Görəsən qoza necə oldu? Heyif ondan. Şam ağacının qozası çox dadlı olur.